Salam hörmətli izləyicilər. Beləcəri Məmmədoğullar servizə yaxın bir məsafədə tam təmirli, şəxsi bir tikili, geniş həyətyanı sahəsi olan 2 sot yarımda inşa edilmiş 3 otaqdan ibarət belə bir evimiz çıxıb satışa. Göründüyü kimi ev tam təmirli. Yola Astanovkaya yaxın bir məsafədədir. Evin içərisində görünən əşyalar hamısı evin içərisində qalacaq. Ev kürsülüdür. Evin ilkin qiyməti 105 min nəzərdə tutulub, qiymətdə razılaşmaq olar, təcili satılır. Çıraq Əmlak kanalına abunə olun ki, hər hansı bir videolar yüklənəndə sizlərə çatsın. Alana da satana da Allah xeyir versin. Başqa hər bir qiymətli evlərimiz var. İstənilən vaxt əlaqə saxlaya bilərsiniz. Sağ olun, bu qədər. Göründüyü kimi bütün bahalı əşyalarla hər bir əşyası evin içərisində qalacaq. Evin ilkin qiyməti 105 min nəzərdə tutulub, qiymətdə razılaşmaq olar.